Ermənistan işğal altındakı Ağdam Azərbaycana təhvil verməyə razılaşmasaydı belə, Azərbaycan Silahlı Qüvvələrinin Ağdam əməliyyatı planlaşdırılırdı. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Başkomandanı İlham Əliyev bunu işğaldan azad olunan Ağdam şəhərinə səfəri zamanı bildirib. Müharibənin bütün sirlərini açmaq hələ ki tezdir. Bax, gələcək çox maraqlı məsələlər üzə çıxacaq. Ancaq bugün tam yani rahat deyə bilərəm ki, Ağdam əməliyyatı planlaşdırılırdı. Biz Ağdamı onsuz da alacaqdıq. Amma itkilər olacaqdı. Öyü də böyük sayda. Ona görə Şuşanı azad edəndən sonra və noyabrın 9-unda 70-dən çox kəndimizi azad edəndən sonra düşmənin beli qırıldı. Təslim oldu. Ağ bayraq qaldırdı. Mənim şərtlərimə əməl etdi və öz məğlubiyyətini etiraf etdi. Mən demək olar ki, müharibənin ilk günlərindən çoxsaylı müsahibələrimdə və xalqa müraciətlərimdə demişdim. Bütün bunları qaldırmaq olar, hər şey sənədləşdirilib. Demişdim ki, bizə tarix versin. Dedim, Paşinyan, sən özün, sənin Xarici İşlər Naziri, yoxsa ki, Müdafiə Naziri hansılar ki indi işdən qovuldu bu məğlubiyyətə görə. Sən özün Paşinyan bizə tarix verməlisən. Özün deməlisən. Və buna nail oldum. Əgər mənim sözümə qulaq assaydı, indi belə rəzil durumda olmazdı. Biz onsuz da işğal edilmiş torpaqlarımızı azad edəcəydik. Tam qətiyyətlə deyə bilərəm. Ancaq düşmən hesab edirdi ki, ona kimsə kömək eləyəcək. Hesab edirdi ki, bütün onun havadarları gəlib onun yerinə bizimlə vuruşacaq. Səhv elədi. Böyük səhv elədi. Və Füzuli Cəbrayıl, Hadrut, Zəngilan Qubadlı, Şuşa, Suqovuşan, Xocavənd rayonunun böyük hissəsi döyüş meydanında işğaldan azad olunandan sonra düşmən diz çöktü. Və bugün diz üstədir. Biz düşmənin belini qırdıq. Biz şanlı qələbə qazandıq. Biz bütün dünyaya sübut etdik ki, onların əfsanələri, onların mifləri hamısı boş şeydir. 10 mindən çox fərari var Ermənistan ordusunda. Və daha da çox olacaqdır. Əgər biz Ağdama bizim planlaşdırdığımız əməliyyatı həyata keçirsəydi, burada minlərlə erməni hərbçisi ya fərari olacaqdı, ya da məhv olacaqdı. Biz göstərdik ki, döyüşkən xalq Azərbaycan xalqıdır. Biz göstərdik ki, heç vaxt bu işğalla barışmayacaq. Açsınlar, baxsınlar mənim çıxışlarıma. Bəlkə də 1000 dəfə mən demişəm son 17 il ərzində, biz bu işğalla barışmayacaq. Hesab edirdilər ki, əbədi saxlayacaqlar bizim torpaqlarını işğal altında. Onu da istəyirdilər. Çünki bu qədər xərç qoyan, bu qədər istehkam quran, burada, Füzulidə, Cəbrayılda, Cəbrayıl rayonunda Sultanlı kəndi uğrunda bir neçə gün şiddətli döyüşlər gedirdi. Elə istehkamlar qurmuşlar orada, heç bəlkə də heç dünyada belə istehkamlar olmur. Nə üçün? Çıxmaq istəmirdi. Hesab edirdi ki, əbədi oturacaq burada. Erməniləşdirmək istəyirdi. Bütün, bax, Ağdam şəhəri indi dağıdılıb. Onlar 90-cı illərdə dağıdıblar. Ki, əgər sülh müqaviləsi imzalansa, Azərbaycan xalqı gəlib burada yaşaya bilməsin. Hər tərəf minalaşdırılıb. Ən çox minalar məhz buradadır. Amma səhv etdilər. Biz bir amalla, bir arzu ilə yaşamışıq bütün bu illər ərzindəki bu torpaqlara qayıdaq və qayıtmışıq. Ermənistan ordusunu məhv etmişik. Ermənistan ordusu demək olar ki, yoxdur. Hərbi cinayətkarları məhv etmişik. Onların tör töküntülərini məhv etmişik. Və mən Füzuli şəhərində demişəm, bir də demək istəyirəm.
Biz Kaçaryan Sarkisyan ordusunu mahvelemişiz. Biz Kaçaryan Sarkisyan'a karşı güdretimizi göstermişiz. Onları biz məğlub etmişiz. Paşinyan indi kimdir, mən indi onun haqqında danışmaq istəmirəm. Nə lazımsa demişəm. Kaçaryan Sarkisyan, siz diz çöktünüz bizim qabağımızda. Siz buranı, bax, bugünə saldınız. Bütün işğal edilmiş torpaqları. Siz bu məscidi dağıttınız. Və ikinci Qarabağ müharibəsi dövründə qaçdılar, gizləndilər. Burlarını belə soxa bilmədilər döyüş bölgəsinə. Bəs hardadır sizin qəhrəmanlığınız? Dedim ki, çıxardın dəmir dümürləri. Onun qiyməti yoxdur. Ordenlər taxmışsınız öz döşünüzə. Qəhrəman. Yalançı qəhrəmandılar bunlar. Bax, mən burada durmuşam. Dağıtdığınız məscidin önündə. Dağıtdığınız Ağdam şəhərində. Gəlmişəm bura. Öz ordumla. Qalib kimi gəlmişəm. Sizsə öz miskin həyatınızın sona qədər məğlub edilmiş qorxaq damğası ilə yaşayacaqsınız. Nə gizlənirsiniz orada? Sıçan kimi. Kaçaryan Sarkisyan, sizə deyirəm mən. Paşinyan heç kimdir. Onun indi dərdi azarı hakimiyyətə qalmaqdır. Buna görə də bütün müxalifəti tutturur. Qərb də susur buna, susur. Ağzına su alıb. Görmür ki, nələr baş verir orada. Hərbi cinayətkarlar, Xocalı qatilləri sizi məhv eləmiş. Azərbaycan əskəri, Azərbaycan zabiti sizi məhv eləyib. Əcəb deyil.